Belə davam etsə, zeytun plantasiyalarında zeytun tapmaq müşkülə çevriləcək. Səbəb, zeytun milçəyi kimi tanınan ziyanvericinin bitkinin məhsuldarlığına vurduğu ziyandır. Artıq ölkənin bəzi plantasiyalarında məhsulun 80-100% yararsız hala düşüb. Mütəxəssislər həşəratın Azərbaycan faunası üçün yad olduğunu bildirirlər. Son dövrlərdə ölkəyə çoxlu miqdarda tinglər gətirilir, zeytun məhsulları gətirir. Təbii ki, bax, bu gətirilən zeytunların yarpaqlarında, torpağında, kökündə və həmin məhsulun içərisində yeni ziyanvericilər gəlmişdir. Və bu ziyanvericilər çox təhlükəlidir, çünki onların burada rəqibi yoxdur. Əgər əvvəlki ziyanvericilər artıq bizim təbiətlə homeostaz bir şərait yaratmışdılarsa, yeni gələn ziyanvericilər rəqibləri olmadığından onlar kütləvi surətdə çoxalır və zeytun plantasiyalarına çox böyük ziyanlar vururlar. Bir sıra tədbirlər planımız vardır. Bu plandan, deməli, ondan ibarətdir ki, ilk növbədə zeytun milçəyinin bioekologiyası, onun digər xüsusiyyətləri öyrənilməlidir.